işğaldan azad edilmiş Qubadlının gömrük postundan 2 milyona yaxın vəsait yığılıb. Bunu gömrük orqanlarının yaradılmasının 30-cu il dönümü və gömrük əməkdaşlarının peşə bayramı gününə həsr olmuş tədbirdə Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev deyib. Komitə sədri cari ildə və yaxın gələcəkdə icrası nəzərdə tutulan layihələrlə bağlı da məlumat verib. Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev işğaldan azad edilmiş Qubadlı rayonunun Eyvazlı sahəsində yerləşən gömrük postunda bugünə qədər 7000-ə yaxın nəqliyyat vasitəsinin keçdiyini bildirdi. Komitə sədri bu nəqliyyat vasitələrinin arasında fərdi, eləcə də avtobuslar və yük nəqliyyat avtomobillərinin olduğunu qeyd etdi. Onun sözlərinə görə Eyvazlı gömrük postundan bugünə qədər 2 milyon manata yaxın vəsait toplanaraq dövlət büdcəsinə köçürülüb. Məqsədimiz 100 milyonlarla vəsaitin toplanması deyil, ölkənin təhlükəsizliyinin, ölkə ərazisinə daxil olan nəqliyyat vasitələrinin digər bizim keçid məntəqələrimizdə hansı proseslər, hansı nəzarət funksiyaları qurulubsa, həmən postumuzda da biz o nəzarətə həyata keçiririk. Bununla bağlı nəzərdə tutulan o yol vericiləri və rüsumları dövlət büdcəsinə təmin etməyə çalışırıq. Səfər Mehdiyev bildirdi ki, torpaqlarımızın işğaldan azad edilməsi ilə həmin ərazilərdən keçən beynəlxalq narkoticarət trafikinin qarşısı alınıb. Məhz bunun nəticəsidir ki, ötən ilin ikinci yarısından sonra alternativ marşrutlarla daşınan 2 tondan çox miqdarda narkotik vasitənin ölkəmizə keçirilməsi önlənilib. Səfər Mehdiyev həmçinin qeyd etdi ki, növbəti gömrük məntəqələri beynəlxalq status daşıyan yeni hava limanlarında açılacaq. Zəngəzur dəhlizinin fəaliyyətə başlaması ilə əlaqədar olaraq burada müasir tələblərə cavab verən təmassız gömrük xidmətləri təşkil ediləcək. Təkcə Şərqi Zəngəzur İqtisadi rayonunda deyil, eləcə də ölkənin cənub və şimal sərhədlərində yeni gömrük məntəqələrinin açılması ilə bağlı layihələr həyata keçirilir. Şimal qapımız Rusiya Federasiyası ilə olan Xanaba gömrük postunun və oradakı ticarətin asanlaşdırılması terminalının tikinti quraşdırma işləri bu il nəzərdə tutulub yekunlaşdırılsın. Hesab edirik ki, bunun da açılışı ilə şimal qapımızda olan həm ixal, həm ixrac əməliyyatlarımız eyni zamanda tranzit potensialımızın qarşılanması istiqamətində nəqliyyat vasitələrinin iki tərəfdən çox artıq keçməsini nəzərdə tutulan yeni post inşa edilib. Tədbirdə Dövlət Gömrük Komitəsi ilə Ümumdünya Gömrük Təşkilatı arasında əməkdaşlığın inkişafında xidmətlərinə görə Prezident İlham Əliyevin sərəncamına əsasən Dostluq Ordeni ilə təltif edilən Ümumdünya Gömrük Təşkilatının baş katibi Kuniye Mukiriyaya ali mükafat təqdim olunub. Yubiley mərasiminin sonunda tədbir iştirakçıları adından Prezident İlham Əliyevə müraciət olunub. Əkbər Əlizadə, Əziz Əzizov, Zümrüd İbrahimova, ATV Xəbər.